Xolesterin üzvi birləşmədir. Təbii yağlı spirtdir. Bütün canlı orqanizmlərin hüceyrə divarında mövcuddur. İnsan orqanizmində bu qaraciyərdə, baş və beyin toxumasında, pi toxumasında və çox miqdarda ana südündə mövcuddur. Beynin bərk maddəsinin təxminən 8%-ni xolesterin təşkil edir. Xolesterinin ümumi miqdarının 3-də 2-sini orqanizm özü istehsal edir. Bu 80% hallarda qaraciyər, digər böyrək üstü vəzilər, yumurtalıqlar və bağırsaq divarlarıdır. Yerdə qalan 3-də 1 hissə isə orqanizmə heyvani qidalarla daxil olur. Bu, əsasən ət, yağ, yumurta, süd və süd məhsullarıdır. Lakin orqanizmin normal, sağlam fəaliyyət göstərməsi üçün əlavə xolesterin qəbuluna ehtiyac yoxdur. Xolesterin olmadan orqan və toxumaların normal fəaliyyəti mümkün deyildir. Xolesterin maddələr mübadiləsində bəzi hormonların, öt turşularının, vitamin D-nin istehsalında birbaşa iştirak edir. Həmçinin beyin fəaliyyətinə, insanın intellektual qabiliyyətinə birbaşa təsir edir. Xolesterinin qanda səviyyəsi tədricən yüksəlir və uzun illər boyu özünü heç bir şeylə göstərməyə bilər. Lakin tədricən damar divarının zədələnməsinə və aterosklerotik piləklərin əmələ gəlməsinə səbəb olur. Nəticədə, böyük ölçülü piləklər və ya tromblar damar divarının mənfəzinin daralmasına və ya tamamilə tutulmasına səbəb olur. Əgər bu proses ürək damarlarında baş verərsə, stenokardiya, miokard infarktı, beyin damarlarında baş verərsə, beyin insulti ilə nəticələnir. 20 yaşdan yuxarı hər bir insan hər 5 ildən bir qanda xolesterin səviyyəsinə nəzarət etməlidir. 35 yaşdan yuxarı isə ildə bir dəfə mütləq qanın laborator analizləri yoxlanmalıdır. Kontrol həkim müayinələri və laborator analizdə yağların səviyyəsinin müəyyən olunması, yarana biləcək ciddi ürək-damar sistemi xəstəliklərinin qarşısının alınmasında mühüm rol oynayır.